Əziz müştərilərimiz, Qubçalı mənzilimizi biz sizə 64 min manata tam əşyalı bir otaqlı mənzilimizi təqdim edirəm. Mənzilimiz obyektə də tam yararlıdır. Biz hal-hazırda mənzilimizin mətbəxindəyik. Mətbəxindən balkonu var. Balkonla plastiklə bağlarım, dəmir raşotka ilə yığılıb. İndi isə keçək yataq otağımıza. Bu da yataq otağıdır. Yataq otağımızdan da bir dənə çöllü göstərir, zəhmət olmasa, dəmir raşotka ilə yığılıb. Birinci mərtəbədir. Deməli, bu proyektdə olanlar, yəni birinci mərtəbədə olan, bu yerdə olanlar hamısı obyektə tam yararlıdır. İstəsəz obyektə çevirib 2-3 qat bahasına sata bilərsiniz. İndi isə keçirik sanitar qovşağına. Bir dənə sanitar qovşağını göstər. Bu da sanitar qovşağımızı, giriş qapını göstərdin. Girişi də göstər. Qapıdan girən kimi solda 6 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. 36 kvadrat metrdir. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş istilik sistemi, sənədləri tam qaydasında, qubça var. Qubça hal-hazırda əlimizdədir. Qazın da xətləri çəkilib, inşallah yaxın vaxtlarda beləcə kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.